Paytaxtın Nizami rayonunda yerləşən Nialit restoranında toy mərasiminin keçirildiyi məlum olub. Polis əməkdaşları məclisə müdaxilə edib və karantin qaydalarını pozan obyektin sahibi, xidmət personalı, toy sahibi və qonaqları barəsində qanunvericiliyə uyğun tədbirlər görülüb. Ümumilikdə 85 nəfərə inzibati xətalar məcəlləsi ilə protokol tərtib edilib. Qudalar və Şadlıq Sarayının rəhbərliyi haqqında isə Nizami rayon polis idarəsinin 25-ci polis bölməsində araşdırmalar aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq toplanmış materiallar Nizami rayon məhkəməsinə göndəriləcək. İlkin araşdırma zamanı o da müəyyən olunub ki, toyun tamadası 39 yaşlı Tural Məmmədov aktiv koronavirus daşıyıcısıdır.